bu qədər ağlama, yaralı qadın. Gözünün içindən yara görünür, gecənin düşməsi nəyinə lazım, bəxtin gecələrdən qara görünür. Çarəsiz, köməksiz, bədbəxt qadının bir çıxış yolu var, xəyallar qurmaq. Sevgi cədvəlində sevən qadının 2x2-dir qəlbini qırmaq. Dərd səni yükləyir, dözə bilmirsən. O incə çiynində yükün var ağır, çətirsiz yanından keçə bilmərəm. Axı gözlərindən yorğunluq yağır. Alovu sönməyən dərd tonqalına özün bilərəkdən tullandın axı. Səni yarı yolda qoyan insanın dalıca nəcəb boylandın axı. Gözünə baxanda qəlbin görsənir. Hər şeyi danışır gözün o qədər. Dərdlərin özündən böyükdür sənin. Yaşını göstərmir üzün o qədər. Sevgin qururundan daha güclüdür. Əvəzi də budur. Gücün tükənir. Görəsən qadının qəlbini qıran ahirətdən qorxmur. Kimə güvənir? Kimə güvənir?